Salam, hər vaxtınız xeyir dostlar. Bugün bildiyiniz kimi hər kəsə ücretsiz ödül olaraq Ultra kupa gəlib və düşanda ona baxaq. Bugün yanımızda Ağadır. Ağa, xoş gəldin. Xoş gördük. Salamlayıram hər kəsi. Ücretsiz hədiyyəmiz var. Nə gedir bunun adı tam olaraq? Sezon kupa kutusu, Ultra kupa kutusu və çox əhəmiyyətli bir kutudur. Çünki içindən əfsanəli belə kostyumlar çıxa bilər. Hətta ağa bildiyimiz kimi 2 dənə də çıxa bilər. Yəni o baxımından yəni beleş bir hədiyyə də belə deyil. Yəni çox sevinirik. Çox həyəcanlıyıq ikimiz də. Görək həqiqətən başımıza nə gəlir. Nə deyirsən, nə çıxar? Əslində Müşfiqin hesabında əfsanəvi kostyum var. Yəni amma çıxmayıb qutudan. Özü onu alır. Almışam. Alıb, yəni nə idi səndə əfsanəvi kostyum? Hə, torbibi var. İşıqı var. Amma məndə maksimum gizemli var. Yoxsa əfsanəvi var məndə? Səndə gizemli yoxdur. Gizemli var, Bir dənə var, əfsanəvi yoxdur. Əfsanəvi yoxdur. Ona görə səbirsizlənirəm, həyəcanlanıram. Həqiqətən də çox maraqlı olacaq. Bir dəqiqdən deyim ki, məndə olan yəni kostyumlara çıxmasında, yəni heç bir karakteri, heç bir kostyum olmayan karakterə çıxsın. Ağa, deyirəm ki, mən başlamaq istəyirəm. Başda Müşfiqin hesabıdır bu, 2 hesabda açacağıq. Görək hesabında, hə, Boraloda, bir də Müşfiq Cavadda. Əlim uğurludur da mən basın. Bəli, sənin əlin uğurludur, amma öz hesabımda özüm açacağam. Heç nə. Tamam. O sənin qərarındır. Tamam. Ya Allah, getdik. Və animasyonu gördük və sanki mega kutunu bizə xatırladı. Həqiqətən o kutular çox əfsanə kutular idi. Və mən başladım. Görək neçə yazacaq aşağıda? 21 yazdı. Aha. 21 yazdı, 201 müzəffər. Hətta buna bir dənə də kostyum almaq olar. 201 müzəffər ağa. Basıram. Hə, 5-ini çatdıra bilərəm. Deməli, basıram. 283 müzəffər, çox əla. 202 müzəffər. 129. 5000 yığdın artıq. 214, yəni zaten 5000 yığıldı. 3 taş, 59 müzəffər, 5000-i keçmirsən sən. 53 müzəffər, qaran çəkdim. XP katlayıcı, okey. Müzəffər 85. Qaran bir dənə də kostyumun var da, yəni belə rahat ol. Bir dənə görüm, yəni ancaq müzəffər verir, amma cəhənnəm o da kostyum verir. Və bir dənə də basıram, XP katlayıcı. 9 qaldı, 224. Yox, karakterim var. 211 katlayıcı. Mütləq və yandı. Dostlar, yandı. Və nə edirik? Ya Allah, basıram, Krov! Ooo, haydut Krov. Qəşəydir, Anka Krov çıxsa daha yaxşıdır. Qəşəydir, bunu şimdi seç edirik. Krov paltarın yox idi, hə? Yox, idi, amma min kupa eləmişəm, eyb yox. Olsun da, və rozet. Əsas özün demədin, kostyumu olmayan karakteri çıxsın yəni. Bilimdən çıxdı. Və gördüyünüz kimi dostlar, bu cürdür. Qəşəy 6 elmas verir. 6. Mən Dragon hesabına keçmək istəyirəm. İstəsə bir dənə bax destansı da, Krov. Bilmədim. Destansı olar, bir dənə mən baxım. Amma həqiqətən 2 kostyum da gözləyirdim. Amma yəni çox möhtəşəm oldu. Çünki həqiqətən buna bax. Möhtəşəm. Yəni odur, haydut Krov. Sadəcə möhtəşəm. Buna baxırıq. Destansı kostyum. Hə, okey. Yəni burada görüm seridə nə var? Fəlakət çetəsi, Qaçaqlı olar. Yəni okeydir. Yəni bəyəndim mən. Keçək indi Boraloya. Dragoya keçək, Boraloya. Dragon istəyirəm keçim, orada da yox, Boraloya. Tamam. Dragonu açmayacaq bu gün. Bu gün 2 hesabda açacağıq o hədiyyələri. Boraloya ilə Müşfiq Cavad. Deməli, bu arada ağa Dragon çıxartdı. Yolda gələndə mənə deyir ki, Dragon çıxartmışam. Yəni çox sevindik də o dərəcədə. Kayd eləmişəm. Kayd eləmişik. Uyğun olsa bu videoda qoyacaq, elə açılış animasyonu görərsiniz uzun videonun içində. Və ağa gedirik və Drakoda buna qəşəng baxaq, Ultra kupa kutusu. Və bu sənin hesabı olmaq üçün mən sənə deyim ki, nə bilim, həqiqətən sənədə olmayan bir karakterə çıxsa qarşına çox qəşəng. Yəni çox istəyirəm həqiqətən. Açıq Mortis istəyirəm çıxsın. Mən indi Mortis istəyirəm, görək uğurlu olacaq. Bu gün əslində mənim üçün uğurlu olub. Drako efsanevi karakter çıxmışam. İnşallah uğurlu olar. Baxaq görək. İkinci bir ağa yandı. Bir şey gözləyirəm. Bas. 25 yazdı. 25 yazdı. İki kostyum da. O kostyum çıxır. O Spike, Spike. Nə idi? Əslində bir yaxşıdır, gülməlidir. Bir dənə kostyum çıxacaq mən sənə. 107 mücəffər, yavaş aç. 3 elmas. 137 və bir dənə də kostyum elə bir istəyir. Kaş verək. Aha, gəldi. O nədir bu? Grif. Bu da gələr. Bu arada kostyumları seçərsən. Spike və Draco'ya sprey çıxdı. Nəsə çıxdı Draco. 2 kostyum. Və 2 kostyum. Aslında yaxşı oldu. Həqiqətən yaxşı oldu. Bir dənə baxarsan gör olar. Mən bunu az qala alırdım. Yox. Almayaq. Oyun boğa geri deyəsən.
Hə, bir kostyumlarımıza istəyən baxaq. Hansıla çıxartdıq biri? Birinci Spike. En yukarıda diyorsun. En çox kupaya qoyaq, Spike'a baxaq. Sən bunu almışdın. Əslində Spike'a qəşəng. Bu cüzemlidir ya. Dəqiq. Hə. Cüzemli kostyum çıxarmışam. Tamam, bunu seçirəm. Həqiqətən animasyon da zordur. Seçdim. Ondan sonra Grifə bir dənə baxarıq. Grif. Yox, həqiqi cüzemli verdi. Kaş əfsanəvi verərdi, amma cüzemli Bu verdi. destansı olmalı. Oha. Amma çoxdur kaplaması. Qəşəng. Bu da bu cür. Və bu qədər. İstəsən sən 5 min kostyum da almaq olar və ya gələn videoda onu da Məncə onu ayrıca bir video saxlayaq. ayrıca bir video. Ayrıca bir video. Və məndə də 5 min var. Görək 2 kostyum alıb və ikisindən də oynayacağıq. Qazanma effekti, animasyonu falan baxaq. Yəni qəşəng videolar gələcək. Qəşəng videolar gələcək və qraf bu həqiqətən bu gün çox qəşəng oldu sənin Direkt çıxmağa. o günün bombası oldu. Günün bombası. Yəni bir 3800 kredi qabağa düşdü. Hə. Görün də mənə də bir şey çıxar yəqin. Görərik. Çünki bərabər yerik. Mənə Fang çıxdı, ondan sonra Angelo çıxdı. Yox, əslində sənin hesabın daha uğurludur. Yəni mənə baxanda çünki əfsanəvilərim var. Amma çatdım mən əfsanəvidə. Hə. El yox, keçərəm sən. Neçə əfsanəvim oldu mənim? 4-dür deyəsən. Səndə? Səhv eləmirəmsə, Elderlikə də baxaq. Azalan. Və burada baxırıq. Məndə də 4-dür. Hə, 4. 4 əfsanəvi, bəli. Və bu cür. Və bu arada mən də Chester də var. Chesterdə gələn videoda açacağıq, onu da sizə təqdim edəcəyik. Yəni az puan qaldı. O Chester'dan da oynayıb bir görəcəyik ki, yəni necə bir video olacaq. İzlədiyiniz üçün təşəkkürlər. Abunə olub, bəyənməyi və like atmağı unutmayın. Təşəkkürlər. Təşəkkür edirik izlədiyiniz üçün.